Son dövrlərsində biraz xəbər nəbərində, veriliş nəbərində gediriliriz xəbərlərə baxanda Ermənistan tərəfindəki fəallıq bu əslində sürpriz bir şey deyil. Biz son 3 ildə bunu çox aktiv, yəni təxminən 2 il yarımda bunu zaman-zaman ilk 6 aya çıxmaq şərti ilə görmüşdük. Zaman-zaman bu cür xüsusən sülh müzakirələrində müəyyən bir həlledici məqama gələndə Azərbaycan tərəfi bu istiqamətdə müəyyən ümidli bəyanatlar verəndə bu cür hərəkətlənmələr müxtəlif motivasiyalı Ermənistan daxilində və Qarabağdakı terror birləşmələrində bu cür fəaliyyətləri biz görürük. Zaman-zaman bu işin içərisində Rus sülh məramlılarının da bu və ya digər şəkildə daxil olduğunu görürük. Dolayısıyla bu da bənzər fəaliyyətlərdən biridir. Ermənistan tərəfi sülh müzakirələrini sabotaj eləmək üçün hər cür imkandan istifadə edir. Bu cür hərbi təxribat xarakterli və ya sülh mühitini zəhərləyə biləcək. Onlar bu cür münaqişə, bu cür şeyləri bir gərginliyə qapaçan, amma eyni zamanda münaqişənin sülh yolu ilə həlli ilə bağlı diplomatik müzakirələri zəhərləyən bir proses olaraq görürlər. Çünki sülh müzakirələri onların arzu elədiyi istiqamətdə getmir və ya onların qəbullanmaq zorunda qaldığı bəzi şərtlərlə müşahidə olunur. Bu mənada bu hərəkətləri də onun bir parçası kimi hesab eləmək olar. Rusiyanın bu proseslərdəki Rus sülh məramlıları, bu məsələnin Rus sülh məramlılarının məsuliyyət altında olması məsələsi ilə bağlı mən ümumi mənada razıyam. Çünki bu proseslər, xüsusən Qarabağ mərkəzli, Qarabağ mərkəzli antiterror fəaliyyətləri, oradakı müəyyən məsələlərin orada qalması əvvəla özü bir Rusların Rus sülh məramları məsuliyyət altında qalan bir şeydir ümumi mənada Rusiyanın. Çünki altında Rusiya prezidenti cənab Putinin də olduğu 10 noyabr atəşkəsində oradan bütün hərbi birləşmələrin hamısının çıxarılacağı deklara edilmişdi və burada imzası olan Ermənistanla bərabər Rusiyanın da burada təbii ki doğrudan məsuliyyəti var. Siyasi məsuliyyəti var ondan sonra və psixoloji məsuliyyəti var və eyni zamanda texniki məsuliyyəti var bu işlə bağlı. Rusiyayı bu proseslərdə məsuliyyətli hala gətirən ikinci məqam da Rus sülh məramlarının oradakı proseslərdə bu və ya digər şəkildə, Azərbaycanın əlində olan videolarında çox net şəkildə göstərilir, Rus sülh məramlılarının oradakı qanunsuz erməni birləşmələrinə lojistik dəstək, hətta zaman-zaman silah tədarükündə yardımcı olduqları yönündə. İndi bu hansı motivlə olur? Bu sadəcə geosiyasi motivdirmi? Yoxsa işin içində rüşvət faktoru da varmı? Yoxsa ikisinin birləşimidirmi? Bunu indidən demək çətindir. Amma geosiyasi faktorun çox vacib olduğu aydındır.